Kanalımıza müraciət edən Lənkəran rayon Aşağı Təngivan kənd sakini Zakir Əliyev bildirir ki, yaxınlıqda olan çınqıl zavodu sayəsində onların pay torpağı, ağaclar əkdiyi və heyvanların otlaq sahəsi olan ərazi yararsız vəziyyətə düşüb. Ağaclar kökündən çıxarılıb, otlaq sahəsi dağıdılıb. Vətəndaş bununla bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyi başda olmaqla bütün aidiyyatı qurumlara müraciətlər etdiyini və nəticəsiz qaldığını deyir. Təfərrüatlar video reportajda. O çınqıl zavodu bizim pay torpaqlarımızı, heyvanlarımızın örüş yeri nə günə var. Bunun belə örüş yeri neçə yerlər var. Bunun təzəliyin kət təkirin. Bu günə qalır. Nə qədər ağızlar çıxarılır. Aidiyyatı orqanlara nə qədər ərzənlə müraciət edirik, səsimizə səs verən yoxdur. Pay torpağımızın yolları darmadağın olunur. Bu vəziyyətdədir. Heyvanlarımızın otlaq yeri qalmıyor. Hamısı çınqıla verirlər. Şahin Həsənovda bir hara yazırsız yazır. Mana hesab heç kimi ilə iki kənd aşağı yuxarı Təngivan bu azabları çəkir. Xahiş edirik. Büyük vazifede işleyen nazirliklerden, deputatlardan sesimize ses versinler, bize kömeli eylesinler. Devle ağız burada çıkarılıp ekolojiye neçe defalarla müracaat eylemişik, hiçbir sarancam ancam çekilmiyor. Biz hayş ediyoruz. Meşrublarımız gelip Lankiran'da dalır. Bakan olmuyor bunun cevabına. Məhkəməyə verilib, məhkəmə buna bu çınqıl zavodun direktoruna barat qazandırır. Deməli, iki kənd 400-500 nəfər əhali yalan deyir, bir dənə şahid Məmmədov düz deyir. Xahiş edirik, bizə bir köməkli eləyərsiniz. Bu göz qabağındadır. Bundan bir qabağda bir 500 metrə 10.000 volt stolbalar gedir başqa kəndə, rayona. Hamısın qazılı təhlükə qarşısındadır. Növbət Babayevdə, Lənkəran rayonun ikinci katibi, birinci katibi yox, ikinci katibi gəlib özü baxıb, göstərmişəm. Sarancam verdi, heç bir sarancam yerinə yetirilmiyor. Xahiş edirik, bizə bir köməkli eləyəsiniz. 80-ci ildə əkmişik. Daha suyu verməməyin səbəbindən bizim kanalları dağıdıb zavodun rəhbəri. Hara müraciət edirik, bizim səsimizə səs vermirlər. 40 ilin zəhməti bu ağacı ərsəyə gətirməyə belə susuzluqdan yanıb. Ailəmizi nə ilə dolandıraq? İş yox. Mənim 65 yaşım var. Tamam olmayıb, az qalıb 65 yaş. Heç yerə də işə götürmüyüblər. 7 baş ailəni bununla dolandırırdım. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.